getdim bunu gördüm, çok narahat oldum. Dedi mənə baxdı, başın kaldırdı mənə baxdı. Dedi ki, naşükür olma. Mən bu yataq xəstəliyinə düşəndən sonra mən Allah'ı dərk eləmişəm. Mənim qəlb gözüm açılıb. Mən yataq xəstəliyinə tutulan müptəla olandan sonra, bu yatağa düşəndən sonra mənim qəlb gözüm başlayıb işləməyə. Qəlb gözüm görür. Əbu Bəsir rivayəti İmam Cəfər Sadiq Ələsəlamın tələbəsi idi. Bu adamın gözleri görmürdü. Bir gün gəlir imama dedi ki, ağa bir dua ilə gedən Allah mənim gözümü açsın. İmam dua eləyir, bu adamın gözleri açılır. Baxır həyata, həyatda olan o çirkablığa baxır. Deyir, ağa, mənə dua ilə gedən gözüm əvvəlki halına qayıtsın. Soruşur ki, niyə? Deyir, çünki gözün, qəlbin körlüğü, gözün bu zahiri körlüğdən daha ağırdır. Mən istəyirəm ki, mənim bu gözüm görməsin, amma qəlbimi kör, mən bu körlüğüma dözməyi bazarıram, səbir eləməyi bazararam, amma qəlbimin körlüğüna səbir eləməyi bazarmaram. Allah bizləri həqiqi görənlərdən qərar versin inşallah. Biz ayəni tam təhvil verə bilmədik, çünki bu ayənin 10 dənə qolu var, 10 dənə hissəsi var. Bu ayənin arxasından bəzi kəlimələr gəlir. O mühüm ki, o bizim üçün lazım olan kimi nöqtələr var, kəlimələr var. Biz o kəlimələri üstə dayanacaq. İnşallah sabah yox, bir gün yenə də dərsimiz bu məsəddə axşam namazdan sonra davam edəcək inşallah. Minnətdarım diqqətinizə görə. Əs-salamu aleykum və rəhmətullah və bərəkətuh. Salavat peyğəmbər, ali peyğəmbər haqqında. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin ve sallallahu ala sayyidina ve nabiyyina ve habibi ilahil alamin Ebul Kasim Muhammed. Ve ala ahli beytihi at-tayyibin at-tahirin alladhina azhaballahu anhum urissa ve tahharahum tathira. اللهم اشرح لي صدري ويسر لي امري واحلل عقدة من لساني يفقهوا قولي صدق الله العلي العظيم. Yine bu gece siz bendelerin xidmətindəyik. Allah sizleri ve bizleri hakkı deyib onu eşidib ona əməl edən bendelerden qərar versin inşallah. Biz keçən gecədə Əl-Əhzab mübarək Əl-Əhzab surəsinin 35-ci ayəsində qaldıq. Ayə buydu. Bismillahirrahmanirrahim. İnnel muslimine vel muslimat. Hakikaten Müslüman kişiler ve Müslüman kadınlar. Vel mu'minine vel mu'minat. Mümin kişiler ve mümin kadınlar. Ve qanitine vel qanitat. Mümin Allah'a itaat eden kişiler ve Allah'a itaat eden kadınlar. Ve sadiqine ve sadiqat. Allah'a doğru danışan kadınlar ve kişiler. Ve sabirine ve sabirat. Allah'a xatir səbirli olan kişiler ve kadınlar. Vəl xaşi'inə vəl xaşi'at, Allah'a göre təvəzzükür olan kadınlar ve kişiler. Vəl mutasaddiqinə vəl mutasaddiqat, Allah yolunda sədəqə verən kişiler ve kadınlar. Vəl saiminə vəl saimat, Allah'a xatir oruç tutan kişiler ve kadınlar. Vəl hafizinə furucəhum vəl hafizat, Allah'a xatir öz övrətlərin, öz namuslarını qoruyan kişiler ve kadınlar. Vəl zakirinə Allah kəthirən vəl zakirat, Allah'ı çok yad eleyip eleyen kişiler ve kadınlar. Eaddallahu lehum mağfireten ve ecren azimam. Allah bu on deste insanlar için büyük mağfiret hazırlayıp ve büyük mükafat hazırlayıp. Biz kesen de sabre kadar, sabirli kadınlar ve sabirli kişilere kadar danıştık. Ondan sonraki gelen ayet budur. Ayənin kəlimələri budur. Vəl xaşi'inə vəl xaşi'at. Allah'a xatir xuşu halında olan kişiler ve xuşu halında olan kadınlar. Xuşu halı nədir? Bizdə bir xudu halı var, bir de xuşu halı var. Əl-Furqul Ğəviyyə kitabında həmin bu sözün xaşi'inə, xuzu'inə, xuşu kəlməsinin fərqin qeyd olunur. Qeyd edilir ki, müəllif, xuşu ilə xuzu kəlməsində fərq çox nazik idi, çox azdı, incədir. Həmin o incəlik bundadır ki, xuzu hal o halına deyilir ki, bir insan başın əyir, boynun əyir, hər hansı bir varlığın qarşısında əyilir, lakin onun əyilməsi mümkündür ki, qorxu ucbatın olmasın, başqa səbəblərdən olsun. Bu xuzuya verilen bir tərifdir. Həmin o Əl-Furqul Ğəviyyə kitabında
qeyd olunur ki, əl-xudu, yəni o təvazökarlıq halıdır ki, o təvazökarlıq halı insanın bədənində olur, insanın vücudunda olur. Lakin əl-xuşu halı isə qeyd olunur ki, insanın səsində, insanın gözündə və insanın qəlbində olur. Buna deyirlər xuşu halı. Zahirən çox oxşar mənalardır. Allah Teala Əl-Müminun surəsində buyurur ki, Bismillahirrahmanirrahim. Qad əflahəl müminun. Artıq müminlər nicat tapdılar. Əllədinəhum fi salatin xaşiun. Hansı ki o müminlər namaz qılarında xuşu halında olarlar. Xuşu halı o halıdır ki insan həmin hər hansı bir ibadəti icra eləyəndə onun tək dili yox, tək əli, ayağı yox, onun ruhu da Allah qarşısında əyilir, Allah qarşısında ibadət eləyir, təvazökarlıq eləyir. Yəni xuşu Allah qarşısında əyilməkliyin ən son nöqtələrindəndir, ən son hissələrindəndir bəlkə də və buna görə də Rəbbimiz həmin xuşu halında ibadət eləyən bəndələr tərif eləyir. Deyir, möminlər nicat tapdılar. Kimdir möminlər? Deyir ki, möminlər o kəslərdilər ki, onlar həm namazlarında, həm oruclarında, həm həclərində, həm kərbəlalərində, həm məşətlərində, həm zəkatlarında, həm xumuslarında bütün vücudları Allahın olurlar. Düzdür, bu halı əldə eləməklik biraz çətindir, lakin belə deyil, mümkün olmayan bir şeydir. Mümkün olan bir şeydir. Allah Teala'nın rəhmətindən biri odur ki, Allah Teala bəndələrin yüzü çatmayan yüklə yükləmir. O şeyə ki, Allahın bəndəsinin gücü çatır, Allah o bəndəsinin yükü çatdığı, yükü daşıya biləcəyi ilə yükləyir. O şey ki, bəndənin imkan xaricindədir. Allah bəndəsini yükləməz, onu əmrləməz. Allah Teala burada xuşu halında olan qadınları və kişiləri tərifləyir. Sonra deyir ki, ayənin davamında, Vəl mutasaddiqinə vəl mutasaddiqat. Allah Teala'nın bəyənib, eynib cərgədə qərar verdiyi insanlardan biri Allah yolunda sədəqə verən kişilər və sədəqə verən qadınlardır. Bu sədəqə həddindən artıq geniş bir mövzudur. Ola bilsin ki, mən yadımda qalmayıb, ola bilsin ki, bizim bu haqda nə vaxtı söhbətimiz olub. Lakin sədəqə verən insan bunu bilməlidir. Həzrəti Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur. Peyğəmbər buyurur ki, o zaman ki, bəndə əlin atıb cibindən nəyisə çıxardır, sədəqə verir ki, məsələn. Bax, o misalı mən sizə sadə bir yolla deyim. Yolda gedirsən, bir nəfər, imkansız bir qadın və yaxud uşaq kişi səndən yardım istəyir. Əlin atdın cübə. Cübündən çıxartdın 20 qəpik. Peyğəmbər buyurur ki, sallallahu aleyhi ve sellem, bəndə o zaman ki, onun kömək istəyən insana yardım eləsə, bu əl gəlir, bu ələ yardım eləyir. Bu əl, bu istəyən ələ, kömək istəyən ələ, bu sədəqəni verməzdən əvvəl, bu əl bunu qəbul eləməzdən əvvəl, Allah Taala o sədəqəni bəndədən qəbul eləyir. Bilmirəm, fikri sizə təhvil verə bildim ya, yox. Yəni, sədəqəni səndən istəyən insan, o sədəqəni səndən almazdan əvvəl, elə bilir ki, bəndə o sədəqəni birinci Allahın əlinə qoyur, sonra həmin o möhtac insanın əlinə satır. Görür, sədəqə nə qədər müqəddəs bir şeydir. Sədəqə verən insan, bir sədəqə verən insanı, o zaman ki, insan sədəqə verir, onu möhtac almazdan əvvəl, onu birinci bəndədən qəbul edən Allahdır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, xəstədir, sağılmaz bir xəstədir. Xəstənin öz əli ilə bir imkansız insana verdiyi sədəqə hörmətinə Allah o xəstəyə sağılmaz xəstəyindən şəfa verir. İnanın ki, Allah verir. Gəl, niyyət ixlaslı olsa, o verilən pul halal pul olsa. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, bəndənin gizlində verdiyi sədəqə, gizlində sədəqə odur ki, sağ əlin sol əlinə xəbəri yoxdur. Buna deyilir gizlində sədəqə. Bəndənin gizlində verdiyi sədəqə, onun gizlində elədiyi günahları bağışlayar. Bəndənin aşikarda verdiyi sədəqə, onun aşikarda etdiyi günahları bağışlayar. Yenə Peyğəmbər buyuruyor sallallahu aleyhi ve sellem.
Bendenin gizli halde verdiği sadaka Allah'ın gazabını söndürür. Bir günah eləmişsən, Allah seni gəzəblənib. Ayrıca getirdin bir sədaqə verdin Allah xatir. Allah'ın gəzəbi sənə qarşı söndü. Allah sənə bağışladı. Bu cür sədaqənin İslam dininə çox böyük çəkisi var İslam dininə sədaqə Allah'ın. Peyğəmbər buyurdu sallallahu aleyhi ve sellem. Kasıbsan, istəyirsən varlı olasan Peyğəmbər buyurdu ki sədaqə ver. Sədaqə ver varraş inan. Sədaqə ver varraş inan. Allah Teala Allah yolunda sədaqə veren kişi ve kadınları tərifləyir. Onlar Allah deyir ki, mən onlar için böyük mükafatlar hazırlamışam. Böyük bağışlanmaqlıq hazırlamışam. Sonra ayet devamında buyur Allah. Vəs-saimine vəs-saimat. Oruz olan kişiler ve oruz olan kadınlar. Hansı oruzluğun 2-3 kısımdır da. Biri var, insanın bədəni oruz olur. Mədəsi orucudur. Yani orucu batilen işler ki var, yemeydi, içmeydi, cimadı, başı suya salmadı, 8-9 şart ki var. O, bedenin orucu. Biri var, insanın bedeniyle, mədəsiyle bahem, onun ruhu da oruz olur. Onun gözü de orucdur, onun eli de oruç. Üzü sirem. İkinci onun mədəsiyle baham, onun gözü de orucdur, onun eli de orucdur, ayağı da orucdur. Yani ki bu insan günah eləmir, göz günah, adam bildi hissedə olan insan mədə orucdur. Ama kulağında haram, kulağı haram işləyir, mahniyə kulağı asır, qeybət eləyir, yalan danışır, söyüş söyür. Bir nəfərə mən dedim ki, sən niyə namaz qılmırsan? Dedi ki, Kərbəlayı, mən arada toy məclisinə dəvət edirlər məni. Mən gedirəm orada əllə-əllə atıram səhəri. Ona görə mən namaz qılmıram. Dedim ki, utanmırsan? Dedi ki, nədən? Dedim, o buyur Allahı sən 50 qram arağa satırsan. Dedi, vallahi düz deyirsən. İnsan gərək hayatının heç bir sahesinde Allah'ı başkasına satmasın. Birinci oruç olan o insandır ki, karşıdan Ramazan ayı gelirdi inşallah. Mədə orucdur. Ama əzalar orucdur. İkinci oruç tutanlar o insanlar ki, onların mədəsiyle yanaşı əzaları da orucdur. El oğurluq eləmir, günah eləmir. Ayaq günah dalıcan girmir. Göz günaha baxmır. Üçüncü oruc odur ki, bu orucluğun en üstün səviyyəsidir. O insanın bütün vücudu oruc olur. Ruh orucdur, ruh. Ağlı orucdur. Ruh nəinki günah eləyir, hətta günah eləmək haqqında fikirləşmir. Ağıl nəinki günah eləyir, hətta günah eləmək haqqında fikirləşmir. Buna deyilir orucluğun en kamil hissəsi, en yüksək səviyyəsi. Allah Teala yəqin ki bu üçüncü sırada olan o en yüksek səviyyədə oruz olan insanları tərifləyir. Vəs-saimin vəs-saimat. Oruz olan kişiler ve oruz olan kadınlar. Vəl-hafizin furucuhum vəl-hafizat. Mən istəyirəm bu kəlmə haqqında çox dayanam. Çünkü bu kəlmə məni bugünkü cəmiyyətimizin en büyük bəlalarındandır. Allah üçüncü hissedə, bu sonuncu, daha doğru 9-cu hissedə bir dəstə insanlar var, onları tərifləyir. Kimdir onlar? O insanlar öz övrətlərin, öz namusların yad kişi və qadınlardan qoruyanlardır. Allah deyir ki, vəl hafizinə furucan vəl hafizat. Öz namusların naməhrəmlərdən qoruyan kişiler vəl hafizat, qoruyan qadınlar. Bugünkü cəmiyyətimizin bəlalarından biri zinadır, zina. Peyğəmbər, biz kesen gecə dedik. Peyğəmbər buyurur ki, əgər mənim ümmətim iki şey mənə zamin dursa, mən onlara cənnətə zamin dururam. Nə idi o? Biri dil, biri de onların namusları, iffətləri. Əgər iki şeyi Peyğəmbər deyir ki, bəndələr qorusalar, mən onlara cənnətə zamin durarım. Bugün
Cəmiyyətin ən yaralı nöqtələrindən biri zina bəhsidir, zina bölümüdür. Bugün hər vaxtı zinakarlıqdır. Bugün rəsmi orqanlar var, çox təəssüflər, müəyyən vasitələrlə həmin o zinakarlığı təbliğ edirlər. Müəyyən şəraitlərdə, yəni bugün açıq-aşkar, rəsmi olaraq dünyanın ən inkişaf eləmiş ölkələrində həmin o zina məsələsi, qeyri-qanuni kişi ilə qadının yaxınlığı rəsmi surətdə təbliğ olunur. Rəbbimiz Qur'an-ı Kerimdə buyurur: "Və lə təqrəbu zina, innəhu kənə fahişətən və sa'a səbilə." Zinaya yaxınlaşmayın, çünki o çox çirkin və pis bir yoldur. Peyğəmbər, indi gedək Peyğəmbərin qapısına, Peyğəmbər Əhl-i Beytinin qapısına. Görək Peyğəmbər və Əhl-i Beytin bizə zina haqqında nələri deyirlər. Fil hadisil qudsi, hədis qudsi Allah deyir: "Lə unilə rəhməti, mən yu'riduni lil imani kəzibə." Bəzi insanlar var, onlara mənim rəhmətim yetişməz. Kimdir onlar? Yalancı imanlılar. وَلَا اُدْنِيَ مِنِّ يَوْمَ الْقِيَامَ مَنْ كَانَ زَانِيًا. O kəs ki, bu dünyada zina əhlidir, Allah deyir ki, mən onu öz dərgahıma yaxın qoymaram. O insan mənim dərgahımdan uzaqdır. قَالَ رَسُولُ اللّٰهِ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمْ يُؤْتَ بِالزَّانِ يَوْمَ الْقِيَامَةِ حَتَّى يَكُمْ فَوْقَ اَهْلِ النَّارِ. Qiyamət günü bu dünyada zina edən insan məhşər əhlinin ən yüksək yerinə gətirirlər. Elə bir yerinə gətirirlər ki, o hamıdan yüksəkdə dayanır. فَيَقْدُرُ قَتْرَةً مِنْ فَرْزِهِ فَيَتَأَذَّ اَهْلُ جَهَنَّمْ مِنْ نَتِنِهَا. Həmən bu dünyada zinakar olan insan onun övrətindən mındar sular tökülər cəhənnəm əhlinin üstündən. Hətta cəhənnəm əhli o mundar suyun iyindən əziyyət çəkər. Fəyəqoru əhli cəhənnəm, cəhənnəm əhli xuzzan, həmin o cəhənnəm mələklərinə, cəhənnəm əlində olan mələklər deyərlər ki, Mə hədihi raihətul muntinə əlləti qəd adətna. Bu nə idi ki, bizə belə əziyyət verir? Biz çox narahat oxu burada. Fəqafə yuqalləhum hədihi raihətul zani. Deyərlər ki, bu dünyada, dünya evində zina ilən insanların iyidir bunlar. Ən Əbi Cəfər əleyhissəlam qalə sallallahu aleyhi və səlləm, İmam Cəfər sallallahu aleyhi və səlləm babalarından, o da Peyğəmbərdən rəvayət edir: "Fizzina xəmsü xisalin." Zina eləməklikdə 5 dənə pis iş var, mənfi cəhət var. "Yəzhəbu cəmalul vəcəh." İnsanın gözəlliyini aradan aparır zinakarlıq. Yurisul fəqr, insanın kasıbsılığına səbəb olar. Yəni qısul amur, ömrün azaldır. Yəsxudur rəhman və yad yusxudur rəhman, Allahın qəzəbinə səbəb olar. Yuxəllət finnar, o insan əbədə cəhənnəmdə qalar. Zina əhli. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur: "Ya Ali, fizzina sitti xisalun, thalathun minha fiddunya və thalathun minha fil ahir." Əli, zinada 6 dənə pis iş var. Onun 3-ü bu dünyaya, 3-ü də ahirətə aiddir. Amma ləti fid dünya fəyəzəhu bil bəha, insanın gözəlliyini aparar. Yəcülü fəna, insan ömrün azaldar. Yəqtəu rizq, insanın ruhusun azaldar. Və əmmə ləti fil ahirə su'ul həsab, onun hesabı ağır olar. Səxətur rəhmən, Allahın qəzəbinə səbəb olar. وَالْخُلُودُ فِي النَّارِ Əbədi cəhənnəmdə qalar. Əbədi cəhənnəmdə qalar o insan. Zina əhli olan qadının və kişinin İslam dinində şahidliyi qəbul olunmur. Zina əhlidir, zinadan əmələ gəlir. Gəlsin şahidliyi versin ki, filan iş belə olub, İslam onu qəbul eləmir. Zinadan doğulmuş insan 6 nəsildən sonra paçılaşır. 6 nəsildən sonra İmam Rıza Aleyhisselam deyir: "Əzam minəl qətil ismən və əqbəh minhu bəlaən əz-zina."
Zina adam öldürməkdən də böyük günahdır. Və ən çirkin bəladır zina. Li'annel qatil lem yufsid bi darbil maktul ghayrahu və la ba'dahu fesaden. Bir nəfər gəldi, birini öldürür, çıxdı, getdi, qutarı tay. Və sonra tay başqa fəsada yol açmır. Və zani qəd əfsədən nəsl ilə yəvmil qiyamə. Amma zina eləyən insan isə nəsli qiyamət gününə qədər bərbad eləyir. Görün, nə qədər bunlar bir şeydir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, İza kəsrə zina min bə'di kəsrə məutul fəcə. Əgər məndən sonra Peyğəmbər buyurur ki, o zaman ki məndən sonra zina çoxaldı, qəfil ölümlərin sayı çoxalar. Qəfil ölümlərin sayı çoxalar. Cəmiyyətdə zinanın çoxalmağı cəmiyyət üçün çox böyük bir bəladır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, beş dəsə insan var, onlarla oturup durmayın. Bunu yadınıza saxlayın inşallah. Beş dəsə var. Peyğəmbər deyir ki, onlarla əyləşməyin. Birincisi, məczum. Xora xəstəliyinə tutulan insandır. Xora xəstəliyinə tutulur. İkincisi, əl-əbrəz. Eksemik bir xəstəlik var. Odur. Üçüncüsü, əl-məcnun. Dəli insanlardır. Olana Peygamber oturup durmuyor. Dördüncüsü, zinadan əmələ gəlmiş insanlardılar. Onlarla oturup durmuyor. Beşinci de çölçü avam savadı olmayan çölçü ərəblərdir. Peygamber ki olan oturup durmuyor. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, yer üç dəfə üç halda Allah'a şikayet eləyər. Yer ahu nali eləyər. Birincisi, yerin üstünde, bu torpağın üstünde günahsız insanı öldürenlerdir. Kim ki günahsız insanı öldürerse onunla yer ahun hali eləyər. İkincisi, zinadan yuyunan insan. Bir nəfər zina eləyib, gəlir hamamda yuyunur. Onda yer ahun hali eləyir. Üçüncüsü də, günəş çıxmazdan əvvəl yatmaqlıqdır ki, yer onda deyir ki, niyə yatırsan, yatma ginan. Çünki ruzilərin paylanan vaxtıdır. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur. Peyğəmbər çıxır mənbərə. Deyir ki Peyğəmbər, Yevmel qiyame la yükellimuhumullah yevmel qiyame ve la yanzur ileyhim ve la yüzekkihim. Üç dəstə insan var Peyğəmbər buyurur. Allah qiyamət günü onların üzüne bakmaz. Onları bağışlamaz. Onları danıştırmaz. Ve lahum azabun elim. Onlar için çok şiddetli azab var. Şimdi şeyhun zani, yaşlı kişidir ama zinakardır. Melikun cebbar, zulümkar rehberdi, mukillun muhtal, fəxu, kasıbdır ama tekebbürlüdür. Ayağın altından yer kasır. Peygamber deyir ki, o insanlar, kıyamet günü Allah Teala o insanları danıştırmaz. Qalen Nebi sallallahu aleyhi ve sellem Lən yə'mələ ibn-i Adəmu əmələn əzəmu indəllahi əzə və cəl min rəculun qətərən nəbiyyən. Peyğəmbər buyurur ki, bəndənin ən böyük elədiyi günahlardan biri Peyğəmbəri öldürməkdir. Günahsız Peyğəmbəri öldürməkdir. Peyğəmbər öldürmək çox böyük günahlardandır. Əv hədumul kə'bəlləti cəaləhəllahu əzə və cəl qibrətən li'ibadihim. İnsanın elədiyi ən böyük günahlardan biri müsəlmanları qiblə üçün verilmiş Kəbənin dağıdılmasıdır. Üçüncüsü nə deyir? Əfrəğə ma'əhu fi imrətin haramın. Üçüncüsü odur ki, kişi öz mənisin haramdan başqa bir qadının daxilinə daxil eləyər. Yəni haramdan onunla zina eləyər. Üç şey ki var. Bu üç şey Allah'a hoş gelmeyen ve en büyük günahlardan biridir. Üçüncüsü de zinadır Peygamber sallallahu aleyhi ve sellem buyurur. Bilirsiniz de kardeşler, kəbinli o kadınla o kişinin ki kəbini var, hatta o kadının hayat yolları o kişiden uzakta olsa da belə
qadınla hər hansı bir kişinin yaxınlıq eləməyi şəriətdə haramdır. Əgər olarsa, qadın və kişi daşqalaq olub öldürülməlidir. Sonra o qadın, əgər bir qadınla, bir kişi bir qadınla, evli qadınla, ailəli qadınla zina eləyib, kəbin, başqasının kəbinin olduğu halda. Sonra əri onu boşasa, bu kişiyə zina, o başqasının əri olduğu halda, kəbində olduğu halda zina eləyən kişiyə o qadın əbədi haram olur. Bu İslamın hökmüdür. Bir qadın da əridir, ailəlidir. Başqa bir kişi ilə zina elədi. Sabah əri bunu, qanunu əri bunu boşadı. Bu kişi indi zina, bu kişi dünən zina eləyən, bu qadınla zina eləyən kişiyə, bu qadınla evlənmək olar, şəriətdə ki, haram da olmaz. Olmaz. Və həmin o əri qadının zina eləməsi daşqalaqdır, ölümdür, öldürülməlidir o insan. Olmaz, haramdır. Rəbbimiz Qur'an-ı Kerimdə zinanı haram eləyib və zinanın ictimai fəsadları da bəlli, yəni ki, bunun haqqında danışmağa ehtiyac yoxdur. 10-cu, və zakirin Allahı kəsirə və zakirat. Allahı çoxlu yad eləyən kişilər və Allahı çoxlu yad eləyən qadınlar. Əəddəllahu ləhum məxfurətən və əcrən əzimə. Allah təala bu insanlar üçün bu ibadi əməllərlə işləri icra eləyən qadınlara və kişilərə Rəbbimiz böyük bir mükafat hazırlayıb. Onlar üçün Allahdan böyük bir bağışlanmaqlıq var. Gəlin Allahın dediyi həqiqi bəndələrdən olaq. Gəlin Allahın istədiyi bəndələrdən olaq. Gəlin elə bəndə olaq ki, Allah bizi orada görmək istəsin. Gəlin o bəndələrdən olmayaq ki, Allah bizi orada görmək istəməsin. Çalışıq həmişə Allahın istədiyi bəndələrdən olaq. Onun üçün də Peyğəmbər əhl-i beytin özümüz üçün meyyar qoyaq. Çünki onlar insanlıq üçün ən böyük meyyarlardır. Minnətdarım diqqətinizə görə. Dərsimizin davamı var inşallah. İnşallah həftənin birinci günü xidmətinizdəyik. Əs-salamu aleykum və rəhmətullah və bərəkətuhu. Salavat Peyğəmbər, Ali Peyğəmbər haqqında.